Bugün ölkəmizdə çox ciddi və fəal siyasi dialoq gedir. Bunu Prezident İlham Əliyev 2020-ci ilin yekunlarına həsr olunmuş müşavirədəki giriş nitqində bildirib. Mənə bir neçə ay bundan əvvəl məlumat verildi ki, bəzi partiyalar qeydiyyatdan keçməyiblər. Mənim üçün bu sözün düzü yenilik idi, mən bilmirdim. Mənə heç kim məlumat verməmişdir ki, belə hallar var. Ona görə mən dərhal göstəriş verdim ki, bu məsələ öz həlli tapmalıdır və indi siyasi partiyaların qeydiyyat məsələsi öz həllini tapır. Və hətta bir də demək istəyirəm ki, müharibədən əvvəl artıq ölkəmizdə yeni bir siyasi iqlim yaranmışdır, müsbət iqlim. Çünki bizim hamımızın, bütün vətənpərvər qüvvələrin bir amalı var idi torpaqlarımızın işğaldan azad edilməsi. Buna da biz, Azərbaycan iqtidarı nail oldu. Bugün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirmək, erməni faşizminin baş qaldırılmasına yol verməmək, beynəlxalq müstəvidə keçmiş münaqişə ilə və indiki reallıqlarla bağlı məlumat çatdırmaq, o cümlədən dağıdılmış ərazilər haqqında bizim partiyalarımızın bəziləri beynəlxalq partiya qurumlarına üzdülər. O qurumlar çərçivəsində bu məlumat verilməlidir. Yəni, bu gələcək fəaliyyət üçün əsas istiqamət olmalıdır və əlbəttə ki, ölkə daxilində demokratikləşmə proseslərinə müsbət təsir etmək, partiyalar arası diyaloqu möhkəmləndirmək, əlbəttə ki, çatışmamazlıqlar haqqında məsələ qaldırmaq və normal, sağlam rəqabət aparmaq. Bunu istəyirik biz. Və biz öz niyyətimizi ortaya qoymuşuq və şadam ki, bütün siyasi qüvvələr bu təşəbbüsə qoşulubdur. Siyasi partiya liderləri hesab edirlər ki, Azərbaycanda yeni siyasi mühit yaranır. Ölkəmizdə həyata keçirilmiş olan islahatlar içərisində həm də siyasi partiyaların daxil olmuş olduğu siyasi islahatlar da xüsusi önəm kəsb edir. Bu baxımdan prezident administrasiyasında aparılmış olan struktur dəyişikliklərdə xüsusi bir şöbənin siyasi partiyalarla və qanunverici hakimiyyətlə iş şöbəsinin yaradılması və bura cəmiyyətimizdə kifayət qədər tanınan və hörmət sahibi olan Ədalət Vəliyevin həmin şöbəyə müdür təyin edilməsi deyərdim ki, çox uğurlu bir seçim idi. Və doğrudan da qısa zaman kəsində Ədalət Vəliyev cənab prezidentin tapşırıqlarına uyğun olaraq bütün siyasi partiyalarla əlaqə yaratdı. Onlarla həm təklikdə, ayrı-ayrılıqda, həm də çox sahəli formatda görüşlər keçirdi və uzun illərdən bəri müxalifətlə iqtidar arasında necə deyirlər, əsən sərin küləklər aradan qaldırıldı və oradan da cəmiyyətimizdə siyasi partiya arasında normal münasibət formalaşdı. Beləliklə, iqtidarla müxalifət arasında normal, sivil münasibətlər artıq yaranıb. Bu münasibətlərin biz ən konkret nəticələrini Vətən müharibəsi dövründə ondan əvvəl də deyərdim ki, nəticələrini gördük. Qeyd edək ki, Prezident administrasiyası ilə siyasi partiya liderləri arasında mütəmadi görüşlər keçirilir.